14 oktyabr 1993-cü il və 14 oktyabr 2020-ci il. Doğum günündə şəhid olmaq qismətinə yazıldı Heybullah Əsdiyevin. Balakən rayonu Qaysa kəndindən olan bu yiğid müharibənin ilk günündən döyüşlərə qatıldı. Əynində hərbi forma, əlində silah, haqq meydanında həm savaşdı, həm də silahdaşlarını ölüm pəncəsindən xilas etdi. Su qovuşan Ağdərə istiqamətində gedən şiddətli döyüşlərin birində isə şəhidlik məqamına ucaldı. Onun qısa amma şərəfli ömrü ad günündə, doğulduğu saatda sona çatdı. Şəhid Heybullah Əsdiyev ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və su qovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Sentyabr ayın 20-si günorta vaxtı çörək yiyirdik, nahar edirdik. İndi hələ oturan yerdə Heybullah başladı cənab leytenantıma. Elə həmin axşam Heybullaha səfərbərlikdən zəng elədilər, dedilər ki, sabaha hazır ol, səfərbərliyə çağırılırsan. Sözlər boğazında düyünlənir, səsi titriyir. Buna rəğmən məğrur-məğrur danışır, canından bir parçası haqqında. Danışdıqca gözlərindən oxunur, qürur qarışıq həsrəti. Ara bir xəyallara dalır, sanki övladı ilə keçirdiyi gözəl günlər canlanır düşüncələrində. Bağrı qana dönən şəhid anasının. Deyir, mən bir oğul böyütdüm. Vətənə can deyib, onun qara torpağına qarışdı. Oktyabr 13-ü səhər 9-a 13 dəqiqə işləmiş mənlə əlaqə saxladı və 16-sı bizə gəlib dedilər ki, oğlunuz yaralanıb. Birisi gün Heybullah evə gətirdilər. Özü də üç rəngli bayrağa bükülü, hərbçi dostlarının çiyinində şəhidlər ölməz, vətən bölünməz şüarının əks sədalar altında. Həmin gün Əsdiyevlər ailəsi halallıq verib vətənin müdafiəsinə yola saldığı övladının tabutunu qarşıladı. 27 il əvvəl sevincdən dolan gözlər bu dəfə oğul itkisi ilə yaşardı. Çünki Heybullah Əsdiyevin doğum günündə qismətinə yazıldı şəhidlik məqamı. Adının sol yanını bəzədi, qazandığı şərəfli ad. Su qovuşan Ağdərə istiqamətdə öz ad günüsündə şəhid olubdu. Anadan olan saatdə Allah bütün şəhidlərə rəhmət eləsin. Mən oğlumla, Heybullahla fəxr edirəm. Canından bir parçanı qucağına aldığı gün torpağın qoynuna verən ata, ürəyində sağalmaz övlad yarası, dilindən düşməyən oğul fəxarəti, qarışıq hisslərin astanasında səslənən oğlum gedişi ilə belimi əyib, başımı dikəltdi cümləsi. Şəhid atasının dilə gətirdiyi bu sözlər nəfəsin kəsildiyi, cümlələrin gücünü itirdiyi andı. Aynur Etbar qızı, Hacı Ömər İsayev, İlkin Mirzəyev, ATV Xəbər.